Salam, hər vaxtımız xeyir olsun dəyərli televiziya tamaşaçıları. Bu anla başlayaraq Naxçıvan Dövlət Televiziyasının efirində Yaşıl Işıq verilişini dinləyəcəksiniz. Bildiyiniz kimi hər zaman biz verilişimizdə müxtəlif aktual məqamlara toxunuruq və qonağımızla birlikdə sizin də ünvanladığınız hətta bəzi suallara cavab axtarmağa çalışırıq. Bugün də nənəmizə sadiq qalaraq bizim qonağımız Naxçıvan Muxtar Respublikası Dövlət Yol Polisi İdarəsinin əməkdaşı Ayaz İsmailov da yazmam xoş gördük sizi. Çox sağ olun, yaxmalım, təşəkkür edirəm. Bütün tamaşaçılara salamlayıram. Ayaz mən hər dəfə müxtəlif mövzuları müzakirə edirik, amma bugün xüsusi toxunacağımız bir mövzu yük daşınmalarıdır və həm də aktual məsələlərdən biri də avtomobil nəqliyyatı ilə yük daşınma qaydaları. Mən istəyirəm bu haqda tamaşaçılarımıza məlumat verəsiniz. Bu qaydalar necə olmalıdır, necə həyata keçirilməlidir, həm də sürücülər nələrə riayət etməlidirlər bu haqda? Öncəliklə onu qeyd edirəm ki, dünya praktikasında yük daşımanın bir neçə fərqli növü var. Misal üçün, hava yolu, dəniz yolu, dəmir yolu və ən əsası da sizin də qeyd etdiyiniz kimi avtomobil yolu ilə yüklərin daşınmasıdır. Hansı ki, bütün dünyada olduğu kimi müxtar respublikamızda da yük dövriyyəsinin əsas hissəsini avtomobil nəqliyyatı ilə yüklərin daşınmasının üzərinə düşür. Ona görə də bugün də bu mövzu sizin də qeyd etdiyiniz kimi öz aktuallığını qoruyur. Dünya praktikasında yük daşımanın 3 əsas növü müəyyən olunmuşdur. Yəni, bunlardan birincisi kommersiya məqsədi ilə yüklərin daşınmasıdır. İkincisi, idarə və təşkilatlara aid nəqliyyat vasitələri ilə özlərinin yüklərin daşınmasıdır. Üçüncüsü isə digər hallarda yüklərin daşınmasıdır. Yəni, burada digər hallarda dedikdə, şəxsi deməli, nəqliyyat vasitələrində vətəndaşlarımızın özlərinə aid və yaxud da digər şəxslərə aid yüklərin daşınması nəzərdə tutulur. Amma ümumiliklə götürəndə avtomobil nəqliyyatı ilə yüklərin daşınması zamanı hansı növ daşınmanın həyata keçirilməsindən asılı olmayaraq, sürücülər yol hərəkəti haqqında qanun 57-ci maddəsinin tələblərini gözləməlidir. Yəni, bu tələblər olduqca çox şaxalıdır. Yəqin ki, proqramımız boyunca da bu tələblərə toxunacaq. Yəni, hər bir halda digər yol hərəkəti iştirakçılarının, eyni zamanda yük daşıyan nəqliyyat vasitələrinin hərəkət təhlükəsinin təmin olunması üçün mütləq 57-ci maddənin tələblərinə hər bir sürücü riayət etməlidir. Əziz mən, bugün müxtəlif respublikamızda sənaye və digər sahələrdə böyük bir inkişaf var və xüsusən son dövrlər biz qeyd edə bilərik ki, kənd təsərrüfatında biçin işlərinin aparılması, taxıl məmulatlarının daşınması, hətta otların daşınması kimi müəyyən məqamlarla rastlaşa bilirik biz. Və mən istəyirəm bu məqama xüsusilə toxunaq. Kənd təsərrüfatı texnikaları, aydın məsələ ki, məsələn, kombaynlar iri həcmli nəqliyyat vasitələridir və gün içində onların şəhər içində hərəkəti hətta görə bilirik ən azından. Çünki bir yerdən başqa bir yerə keçidləri olur bu nəqliyyat vasitələrinin. Mən istəyirəm bu məqama toxunaq. Məsələn, kənd təsərrüfatı təyinatlı böyük maşınların, yaxud da ki, yük daşınması həyata keçirilən yüksək tutumlu avtomobillərin hərəkəti necə tənzimlənir? Məsələn, şəhər daxili hərəkətdən söhbət gedir əlbəttə ki, bugün alternativ yollar var yük maşınlarının hərəkəti üçün. Amma nəzərə alsaq ki, şəhər daxilində də demək, hansısa binada tikinti quruculuq tədbirləri həyata keçirilə bilər və hansısa nəqliyyat vasitəsi daş, qum və digərlərini daşıya bilər. Yəni, yüksək tutumlu nəqliyyat vasitələrinin şəhər daxilində yük daşınması necə tənzimlənir? Bəli, qeyd etdiyiniz kimi yay mövsümü ilə əlaqədar bugün müxtəlif respublikamızın küçə və yollarında istər yaşayış məntəqəsində, istər yaşayış məntəqəsindən kənar yollarda kənd təsərrüfatı avtomobillərinin, texnoloji avtomobillərinin, iri tutumlu, uzun ölçülü, ağır çəkili nəqliyyat vasitələrinin hərəkətinə rast gəlirik. Yəni bu həmin nəqliyyat vasitələrinin hərəkəti də xüsusi təhlükəsizlik qaydalarına uyğun aparılmalıdır. Yəni buradan bir daha həmin tip nəqliyyat vasitələrini idarə edən sürücülərə müraciət edirik ki, onların idarə etdiyi avtomobil də nəqliyyat vasitəsi sayılır və onlar da xüsusi təhlükəsizlik qaydalarına əməl etməlidir. Yəni, küçə və yollarda hərəkət zamanı xüsusilə müşahidələrimizdən görürük ki, traktorların, hətta onların arxasında kötanlar qoşulur. Həmin kötanlarla hərəkət zamanı bəzən traktorların xüsusilə gecə saatlarında xarici işıq cihazları işlək vəziyyətdə olmur. Yəni, ən azından traktorun arxa hissəsində də işıq cihazı olmalıdır. O olmadıqda isə işıq qaytarıcı olmalıdır ki, arxadan yaxınlaşan digər nəqliyyat vasitələri həmin traktorları və yaxud da digər ağır çəkili texnikaların vaxtında görə bilsin və ona uyğun müvafiq hərəkət edə bilsin. Eyni zamanda tikinti işlərinin aparılması ilə əlaqədar
böyük tutumlu, iri tonlajlı avtomobillerin hərəkətləri də var. Düzdür, şəhər daxilində, müəyyən saatlarda, müəyyən yerlərdə həmin nəqliyyat vasitələrinin hərəkətinə müəyyən məhdudiyyətlər tətbiq olunur. Amma ümumi halda, əgər həddindən böyük avtomobillerin hərəkəti varsa, lazım gələrsə, dövlət yol polisinə də müraciət edə bilərlər ki, həmin vətəndaşlarımız həmin texnikaların keçməyinə biz tərəfindən hər hansı bir köməkli göstərsin. Misal üçün, onlara alternativ yol da təşkil edə bilərik və yaxud da ki, operativ nəqliyyat vasitələrinin müşahidəti ilə də həmin nəqliyyat vasitələrinin şəhərin bir istiqamətindən digər istiqamətə keçməsində mənim köməklər göstərə bilərik. Yəni bütün bu amillər sırf yol hərəkəti təhlükəsinin təmin olunması üçün dövlət yol polisi tərəfindən qabaqlayıcı tədbir kimi həmişə həyata keçirilib və sürücülərimizə də bir daha tövsiyə edirik ki, bu barədə heç bir narahat olmadan, çəkinmədən istədiyi vaxt bizə müraciət edə bilərlər ki, həmin hərəkət təhlükəsi təmin olunsun. Ümumi şəkildə yenə də təkrarən qeyd edirəm ki, bu yük daşımalar zamanı, xüsusilə sizin də qeyd etdiyiniz kimi, kənd təsərrüfatı texnikalarının və iri tutumlu ağır çəkili nəqliyyat vasitələrinin hərəkəti xüsusi qaydalara uyğun aparılır və bu qaydalar çərçivəsində də sürücülər lazım gələrsə həmin nəqliyyat vasitələrinin xüsusi nişanların tətbiqi deyil. Misal üçün, tez alışan, alovlanan maddələrin daşınması zamanı da onların təhlükəli yük nişanı ilə təhsil olunmasıdır. Bunların hamısı önəm daşıyır və sürücülərimiz bu kimalara da diqqət yetirməlidir. Siz qeyd elədiniz ki, Əziz müəllim, müəyyən vaxt çərçivəsi var. Məsələn, yük maşınlarının şəhər daxili hərəkəti ilə bağlı. Bu yəqin ki, gecə saatlarını əhatə edir. Amma bir sual yaranır ki, Naxçıvan şəhərində olan taxıl anbarına Şahbuz istiqamətindən bir yük maşını sürücüsü yük təhvil verməlidir. Onlar da gecə saatlarında işləmirlər. Yəni bu hal necə nizamlanır bəs? Yəni necə gətirməlidir? Şəhər daxilinə daxil olmadan, yəni şəhərə daxil olmadan onun digər istiqamətə hərəkəti mümkünsüzdür. Yəni bu hal necə? Yəni bu hallar nəzərə alınır. Yəni burada heç bunlar hamısı müvəqqəti çətinliklərdir belə deyək. Yəni bitsin sezonu ilə əlaqədar olaraq müəyyən halları biz də nəzərə alırıq. Həmin avtomobillərin hərəkəti üçün hər bir şərait yaradılır. Yerdə qalır sürücülərin sadəcə təhlükəsizlik tədbirlərinə daha önəm verməliləri. Yoxsa burada heç bir çətinlik yoxdur. Yenə deyirəm, lazım gələrsə, yoxsa bizim əməkdaşlarımız qeyd etdiyim kimi həmin dövr ərzində, müddət ərzində kənd təsərrüfatı texnikalarının sərbəst hərəkətinə, maneəsiz hərəkətinin davam etdirilməsinə əlindən gələni eləyir və lazım gəlsə də yenə əlavə köməkli göstərə bilər. Yəni burada heç bir narazılıq yoxdur. Amma ümumi halda mən qanunvericinin tələbini onunla əlaqələndirdim ki, bəli, çox vaxt şəhərin mərkəzi yollarında həmin texnikaların hərəkətinə müəyyən məhdudiyyətlər tətbiq olunur, qadağalar tətbiq olunur. Bu da ki, şəhərin belə deyək ki, havasının çirklənməsidir, yolun asfalt örtüyünün dağılmasıdır, şəhərdə artıq səs-küyün qarşısının alınması. Yəni bu məqsəd dəhətə keçirilən tədbirlər silsiləsindəndir. Amma həmin dövr ərzində biz həmin texnikaların sərbəst və rahat hərəkətini təmin edirik. Həm də kiçik avtomobillərə mane olmamaq, yəni günün pik saatlarında həmin avtomobillərin şəhər daxilində hərəkət etdirilməsi. Əslində burada bir məqam da yaranır. Bəzən sürücülər məsuliyyətsizlik edirlər. Hətta nəzərdə tutulmuş bortdan kənara çıxan daşımaların da biz şahidi oluruq ki, müəyyən bir məsafədə artıq avtomobilin bortundan kənarda yaxud bir metal sallanır, arxadan gələn avtomobilə mane ola biləcək şəkildə, yaxud da ki, böyük bir daş var. Yəni, bu tip məqamlarda nələr etməlidir sürücülər? Bəsiz, çox düzgün vurguladınız. Özümüz də müşahidələr zamanı görürük ki, əksər sürücülərimiz ümumiyyətlə yük daşıma qaydalana bilmirlər. Yəni, yükü nəqliyyat vasitəsində yerləşdirirlər, necə gəldi yerləşdirirlər. Məsələn, elə bilirlər ki, elə bu vəzifədə hərəkət etmək düzgündür. Amma qanunvericinin tələbi tamamilə fərqlidir. Yəni, onu qeyd edim ki, yük nəqliyyat vasitəsinin qabaq və ya arxa qabarətindən 1 metrdən çox, yan tərəflərə 40 sm-dən çox çıxdıqda mütləq iri qabarətli yük tanınma nişanı ilə işarələnməlidir. Hətta sutkanın qaranlıq vaxtı, məhdudiyyətli deməli, görünmə zamanı isə bu zaman qabaq tərəfdən ağ işıq fənəri və yaxud da işıq qaytarıcı, arxa tərəfdən isə qırmızı işıq fənəri və ya işıq qaytarıcı qoyulmalıdır. Bunların deməli, qoyulmasının əsas məqsədi digər hərəkət iştirakçılarının təhlükəsini təmin etməkdir. Yoxsa sürücü fikirləşməsin ki, məsələn, mən həmin nişanları vurmuşam, necə gəldi avtomobili idarə edə bilərəm. Bu, ona görə vurulur ki, arxadan və yaxud da ki, qarşı-qarşı gələn nəqliyyat vasitəsi həmin nişanı gördükdə bilir ki, burada nəqliyyat vasitəsinin qabartından kənara çıxan ölçüdə yük aparılır. Həmin nəqliyyat vasitəsində sürət azaltmaqmı, onunla müəyyən distansiyanı, ara məsafəsini saxlamaqmı, yəni bu kimi təhlükəsizlik tədbirlərini əlatmalıdır. Bundan sonra da əlavə tədbirlərdən onu da deyim ki, əgər nəqliyyat vasitəsinin yüklə birlikdə qabart, yəni 2.5 metrdən çox olarsa, yükün hündürlüyü yolun səthindən 4 metr hündürdə olarsa və yaxud da uzunluğu bir ölçülü avtoqatarlar üçün 20 metrdən, iki ölçülü isə 24 metrdən artıq olarsa, hətta yükün nəqliyyat vasitəsinin
arxa hissəsindən 2 metrdən çox kənara çıxan yüklər xüsusi qaydalar əsasında daşınmalı. Yəni bunun üçün xüsusi razılıq olmalıdır. Yenə qeyd edirəm ki, bu razılıq da ondan ibarətdir ki, həmin deməli yük daşımanı həyata keçirən nəqliyyat vasitəsinin sürücü və sahibi yenə dövlət yol polisinə müraciət edə bilər. Biz həmin müraciət əsasında o daşımanın da təşkil edə bilərik. Misal üçün belə deyək ki, sizdə hər hansı bir balaca belə deyək ki, qaraj mı və yaxud da ki, putqa mı bunu avtomobildə yük atamı daşımaq istəyirsiniz, ölçüsü böyükdür, çox kənara çıxır. Həmin daşınma zamanı biz yenə deyirəm ki, operativ nəqliyyat vasitələri müşahidi ilə həmin yükün A nöqtəsindən B nöqtəsinə təhlükəsiz şəraitə çatdırılması üçün yəni köməklik göstərməyə hazırdır. Yəni qaydalar bir növ bunu tələb edir. Ayəsmən, biz yüksək tutumlu nəqliyyat vasitələrindən bəhs etdik, amma kiçik tutumlu nəqliyyat vasitələrində də müəyyən yüklərin daşındığının şahidi ola bilir. Məsələn, biri evindən digər yerə köçürsə, çəkisi 2.5 tona yaxın olan avtomobilində bagaj açıq qalmaq şərti ilə müəyyən əşyalarını doldurub daşıya bilir. Hətta bir çox hallarda biz onun avtomobilin üzərinə yerləşdirilmiş formada da şahidi ola bilirik. Yəni, burada hansı məqamlar gözlənməlidir? Yəni, şəhər daxilində o bagaj açıq şəkildə istədiyi yükünü avtomobilinə yerləşdirib daşımaq hüququna malikdir mi? Bilirsiniz, siz dediniz əsas məqam çoxuşmaq ki, minik avtomobilini nəzərdə tutursunuz. Ümumiyyətlə, bir məsələni qeyd edin ki, avtobusdur, mikroavtobusdur, minik avtomobillərin əsas təyinatı sərnişin daşımadır. Yəni, bunlar sırf nəzərdə tutulub sərnişin daşınması üçün. Amma sərnişinlə paralel burada müəyyən olunmuş yüklərin daşınmasını da həyata keçirmək olar. Ancaq bir şərtlə, yəni qeyd etdiyim nəqliyyat vasitələri, təkrarən qeyd edirəm ki, avtobus, mikroavtobus və mini avtomobillərin istər yan tərəfdə, yəni avtobuslarda yan yerdə yükləri olur, mini avtomobillərin arxa tərəfdə yük yerlərinin hərəkət vaxtı, yük yerinin qapağı mütləq örtülü vəziyyətdə olmalıdır. Eyni zamanda həmin nəqliyyat vasitələrin salonunun içərisində də deməli, onun şüşələrini aşağı salmaqla yüklərin çölə çıxarılması bu doğru hal deyil, təhlükəli hal hesab olunur, eyni zamanda qadağan hesab olunur. Bu nöqtəyi nəzərdən minik avtomobillərində yük daşıma qaydalarına xüsusilə diqqət yetirmək lazımdır. Yəni, onun yük yerinə sığmayacaq, onun qapağının açıq qalmasını zəruri edəcək yüklərin həmin nəqliyyat vasitələrinin daşınması qadağan olunur. Yəni, sürücülərimiz bu kimi hallara diqqət yetirməlidir. Yəni, şəhər daxilində eyni zamanda şəhərdən kənar yollarımıza da bəzən yük avtomobilləri, minik avtomobillərinə fikir verir ki, salon içərisində müəyyən yüklər yığılıbdır. Hətta şüşələri aşağı salıblar. Avtomobilin üzərindən belə deyək ki, fırladıb gətirib təzədən avtomobilin içərisində salınması hallar olur. Məsələn, misal üçün o lambirin deyirik də tikinti materiallarından belə daşımaları biz rast gəlirik. Yəni bu daşımaları həyata keçirəndə həmin sürücü inzibati qaydada cərimələnir. Yəni sürücülərimiz bu kimi hallara diqqət yetirməlidirlər ki, digər hərəkət iştirakçılarına heç bir təhlükə törətməsinlər. Yenidən qayıdaq yüksək tutumlu yük daşıyan nəqliyyat vasitələrinə və bir çox hallarda biz görmürük. Məsələn, daşıdığı hər hansı bir məmulat üzəri açıq şəkildə aparılır və küləyin də təsiri nəticəsində şəhərin müxtəlif ərazilərinə də dağıla bilər. Bu hətta qum çınqıl da ola bilər, toz yarada bilər, bu buğda da ola bilər, məhz küləyin vurması nəticəsində şəhərə tökülə bilər. Yəni, bu tip hallar necə nizamlanır məsələn? Doğru qeyd etdiniz. Yüklərin sərbəst və təhlükəsiz daşınmasının əsas şərtlərindən biri də ondan ibarətdir ki, toz qaldırmasın, səs salmasın və ətraf mühitə çirkləndirməsin. Yəni, bu əsas şərtlərdən biridir. Və yay mövsümü ilə, payız mövsümü ilə əlaqədar həmin tip yüklərin daşınmasına tez-tez rast gəlir. Yəni, küləyə qarşı davamsız olan məhsulların, xüsusilə belə deyək ki, taxıl məhsullarıdır, otdur, yemdir, qumdur, çınqıldır. Yəni, küləyin bunları sovurma, yola tökmə ehtimalı olan digər materiallar olsun, bunların ya xüsusi qablaşdırılaraq daşımaq lazımdır, ya üstü örtülü şəkildə, yəni arxa konteyneri örtülü avtomobillərdə, ya da ki, çip örtüklə, sizin də qeyd etdiyiniz kimi, üstü çip örtüklə örtülməlidir ki, deməli, ətraf mühitə hər hansı bir ziyanlıq vurmasın və yaxud da ki, digər hərəkət iştirakçılarına, sürücülərə və yaxud da piyadalara hər hansı bir təhlükə mənbəyi yaratmasın. Ona görə də bugün müxtəlif riskamızda həmin yük daşımalarla bağlı biz red yoxlamalarımızda da qeyd edirik, maarifləndirici tədbirlərimizdə də qeyd edirik ki, və sürücüləri məlumatlandırırıq ki, istər yaşayış məntəqəsi daxilində, istərsə də yaşayış məntəqəsindən kənar yollarda bu tip, yəni küləyə qarşı davamsız olan yüklərin daşınması zamanı mütləq onun üstünü xüsusi örtüklə çip şəkildə bağlanmalıdır. Yəni, bu əsas şərtlərdən biridir. Əlbəttə, siz qeyd elədiniz, ümumiyyətlə, bir sıra hallarda qanun pozuntusu hesab olunsa belə, yəni dövlət yol polisi əməkdaşlarının xüsusi nəzarəti altında
yük daşıyan nəqliyyat vasitələrinin şəhər daxilində hərəkəti olsun, yaxud da ki, müəyyən yük daşınmalarında kənara çıxan qabaritlərin kömək edilməsi məqsədilə gediləcək ünvana çatmasına dəstək olunması məqamları var. Amma bunların hər biri ayrılıqda bir məsuliyyətdir. Yük daşımalarını düzgün etmədikdə qanunla hər bir sürücü məsuliyyət daşıyır və inzibati qaydada hətta bunun məsuliyyətləri də var. Hansıdır həmin məsuliyyətlər? İstəyirəm, bu mövzuya da, bu məqama da toxunaq. Bilirsiniz, istər mini avtomobil olsun, istər yük avtomobil olsun. Əgər yük daşıma qanunvericiyə uyğun həyata keçirilmirsə, bunun üçün inzibati xətalar məcəlləsində müəyyən məsuliyyətlər tədbirləri nəzərdə tutulur. Yəni inzibati xətalar məcəlləsinin 327.1-ci maddəsində də qeyd olunur ki, sürücü yük daşıma qaydasını pozduğuna görə 40 manat miqdarında cərimə olunur. Digər tərəfdən inzibati xətalar məcəlləsinin 348-ci maddəsinə görə də təhlükəli yüklərin daşınması qaydasını pozan sürücülər artıq 100 manat miqdarında cərimə olunur. Ona görə də təhlükəli yüklər zamanı az öncə də qeyd etdik ki, bu benzin də ola bilər, dizel yanacağı və yaxud da ki, tez alışan partlayış zamanı ətrafa hər hansı bir ciddi ziyan verən yüklərin daşınması zamanı xüsusi ehtiyatla həyata keçirmək lazımdır. Ona görə də həmin nəqliyyat vasitələrinin sürücülərinin inzibati məsuliyyəti daha yüksəkdir, 100 manatdır. Amma öncəliklə onu qeyd edim ki, biz yük daşıyan sürücülərlə söhbətlərimiz zamanı onlara daşıdıqları yükün törədə biləcəyi təhlükə haqqında da məlumat verə bilirik ki, yəni adi bir yükün avtomobilə düzgün yerləşdirilməməsi və yaxud da ki, təhlükəsiz tədbirlərin görülməməsi yol nəqliyyat hadisələrinə gətirib çıxarırlar. Və yaxud da ki, avtomobildən düşən yük yaxınlıqda keçən piyadiyə, velosipedçiyə və yaxud da digər avtomobilə ziyan vura bilər. Yəni nəqliyyat vasitəsinin yükün düşməsi də yol nəqliyyat hadisəsi sayılır. Buna görə də bu nöqtəyə nəzərdən sürücülərimiz yükü daşıyan zaman istənilən nəqliyyat vasitəsi olsun fərq etməz. Özü ilə bərabər digər vətəndaşların, insanların da həyat və sağlamlığına fikir verməlidir. Çünki yük daşımanın əsas şərtlərindən biri 57-ci maddənin 1-ci bandında göstərilir ki, yük daşıyan zaman insanların, vətəndaşların həyat və sağlamlığına, onların əmlakına heç bir ziyan vurmamalıdır. Yəni, bu da əsas şərtlərdən biridir. Unutmadan bir məqamı da xatırladım ki, yük daşıyan zaman bəzən xüsusilə yük avtomobillərində fikir verir ki, yüklər elə yerləşdirilir ki, bəzən səs salır, eyni zamanda nəqliyyat vasitəsinin xarici işıq cihazlarına, onun tanınma, qeydiyyat nişanlarının üstünə də düşür. Əlbəttə. Yəni, bunlar da yol verilməzdir. Bu zaman deməli, nəqliyyat vasitəsi dövlət nömrəli nişanları açıq görülməlidir. Onun sola, sağa dönmə işıq cihazları açıq olmalıdır ki, məsələn, sola dönəcəksə, sola dönmə işıq siqnalı verirsə, qarşıdan gələn və arxadan gələn nəqliyyat vasitəsi sürücüsü onun hansı istiqamətə dönə biləcəyini görsün. Təəssüflər olsun ki, bazı hallarda yük elə vurulur ki, həmin cihazların üstü örtülü vəziyyətdə olur, sürücü heç bir şey başa düşə bilmir. Bu nöqtəyə nəzərdən bu da yol nəqliyyat hadisələrinin baş verməsinə gətirib çıxara bilir. Ona görə də sürücülərimiz təkrarən qeyd edir ki, yük daşınma qaydalarına dırnaq arası baxmasınlar. Yəni bu gün Naxçıvan Muxtar Respublikasının yüklərin daşınmasının beynəlxalq standartlara uyğunlaşdırılması üçün biz bütün tədbirlərimizdə bunu sürücülərin diqqətinə çatdırırıq. Xüsusilə yük avtomobillərinin hərəkəti zamanı onların hansı tələblərə əməl etmələrini vurğuluruq. Misal üçün sadə bir söz deyim. İcazə verilən maksimum kütləsi 3.5 tondan yuxarı olan yük avtomobillərinin yaşayış məntəqələrinin kənar yolda hərəkət sürəti qanunla 70 km/s-dır. Tutalım ki, siz Naxçıvan şəhərindən çıxmısınız, üzü Sədərə istiqamətində hərəkət edirsiniz, yolda 90 km/s sürət məhdudiyyəti vardır. Yəni 90 km-ə qədər icazə verilir. Lakin sizin idarə etdiyiniz avtomobil, yük avtomobili, tutalım ki, KAMAZ markalı avtomobildir, 3.5 tondan artıqdır. Siz onu 90 km/s sürətlə idarə edə bilməzsiniz. Sizin üçün icazə verilən sürət limiti 70 km/s-dır. Biz sürücüləri bunları başa salmağa çalışırıq ki, həmin sürət məhdudiyyətini əməl etsinlər. Əks halda inzibati xətalar məcəlləsinin 328-ci maddəsinin müvafiq bəndlərinə görə həmin sürücülər 10 manatdan 250 manat miqdarında intervalda olan cərimələnirlər. Bu nöqtəyə nəzərdən təkrarən bir daha tamaşaçıların diqqətinə çatdırıram ki, mümkün qədər yük daşıma qaydalarına əməl etsinlər və əsas şərti də mən unutmadan onu qeyd edim ki, yarıqmalım, yük daşıma zamanı avtomobilin maksimum yük götürmə qabiliyyətinin kəmiyyətlərini pozmasınlar. Çünki hər bir istehsalçı zavod istehsal etdiyi nəqliyyat vasitəsinin maksimum yük götürmə qabiliyyətini müəyyən edir. Yəni yük tutumunda müəyyən edir. Maksimum kütlə o deməkdir ki, avtomobilin öz kütləsi, üstəgəl onda olan yükün kütləsidir. Misal üçün, sizin əgər avtomobilinizin yük götürmə qabiliyyəti 3 tondursa, siz ona 3 tondan artıq yük vurmamalısınız. Yükün artıq olması, yəni normadan artıq olması avtomobilin idarə etməsini çətinləşdirir, onun dayanıqlığını azaldır,
tez sıradan çıxmasına səbəb olur. Ən əsası isə yolun asfalt örtüyün dağılmasına gətirib çıxarır. Çünki bildiyimiz kimi avtomobildə yükün oxlar üzrə paylanması müxtəlifdir. Məsələn, o yük götürmə qabiliyyəti 2 oxlar üçün müxtəlif paylanılır, 3 oxlar üçün müxtəlif paylanılır. Yəni oxa düşən kütlənin miqdarı artdıqca bu zamanda yolun asfalt örtüyün dağılmasına gətirib çıxarır. Bu da olduqca yenə deyirəm ki, həm nəqliyyat vasitəsinin dayanıqlığı baxımından, manevr qabiliyyətini itirməsi baxımından və yol nəqliyyat hadisələrinin qarşısına alınması baxımından olduqca vacib məqamlardan biridir. Əlbəttə. Və bu mövzunu əslində yekunlaşdırırıq, digər suallarımıza keçid alacaq əzəm, amma bu günlərdə sosial şəbəkələrdə bir video var idi, düzdür, Naxçıvanda çəkilməmişdi o. Demək, yük daşıyan nəqliyyat vasitəsi arxada, demək, saman aparırdı və yanğın baş vermişdi. Yəni, avtomobilin arxasında artıq yanğın var idi bortda və sürücü çox çətinliklə onu bir kənara çəkə bildi. Bu, əslində, özü bir təhlükədir. Çünki onun üzərində çadır yox idi, sizin də qeyd etdiyiniz kimi bərk örtüyü yox idi və istənilən bir təmas, havanın isti keçməsi yanğına da səbəb ola bilərdi. Yəni, bu tip məqamları həm də ona görə vurğuluruq ki, dəyərli tamaşaçılarımız, burada artıq sürücülər daha çox məsuliyyətli olmalıdırlar və eyni ilə qaydaları bilməmək sizi məsuliyyətdən azad etmir, həm də məsuliyyətinizə də səbəb ola bilər. İstənilən halda bu məsələlərə də diqqət yetirmək lazımdır. Əzməm, bugün Muxtar Respublikamızda nəqliyyat vasitələrinin sayının artdığının biz şahidi oluruq. Əlbəttə ki, nəqliyyat vasitələri artdıqca müəyyən hətta səriştəsiz sürücülərin də şahidi ola bilirik. Bir sıra hallarda qanunlardan xəbər olmayan sürücülərin də şahidi ola bilirik və necə deyərlər, baxmayaraq ki, oxuyublar bunlar sürücülüyü məktəbində, amma müəyyən qadağa nişanlarını əməl etmirlər, yaxud da ki, baxırlar ki, kimsə əməl etməyib, bunlar da qoşulurlar ona və nəticədə müəyyən məqamlarda Naxçıvan şəhər daxilində və digər rayonları da biz qeyd edə bilərik ki, bəzi lazımsız yerlərdə maşınlarını saxlayırlar, yəni qadağa nişanları olan yerlərdə avtomobillərini saxlayırlar, dayanmaq, durmaq, qadağan nişanlarının tələblərini kifayət qədər pozurlar və biz bugün buna Naxçıvan şəhərində də şahid ola bilirik. Hətta şəhərin əsas yollarında belə bunun şahid ola bilirik. Düzdür, sizin əməkdaşlar sayəsində müəyyən dərəcədə ərazidən uzaqlaşdırılırlar həmin şəxslər. Hətta onlara xəbərdarlıqlar olunur. Mən ümumiyyətlə istəyirəm bu məqama toxunaq ayrıca olaraq. Bilirsiniz, siz qeyd etdiyiniz problem əsasla dayanma-durma qaydaları ilə bağlıdır. Bugün şəhərimizin küçə və yollarında fikir versəz, kifayət qədər yerdə avtomobilin parklanması üçün, dayanması, durması üçün kifayət qədər yerlər ayrılıbdır. Və təəssüflər olsun ki, həmin sürücülər, bilirsiniz, həmin qaydalara əməl etmirlər. Qadağan nişanların tələblərini pozurlar. Və biz o sürücülərə izah edirik ki, burada dayanmaq olmaz, burada parklanma olmaz, burada giriş qadağandır nişanı var. Yəni, sürücülərə mənim arzum ondan ibarətdir ki, heç olmasa yol hərəkət haqqında qanun 37-ci maddəsinin tələblərini bilsinlər. Yəni, mexanikin nəqliyyat vasitəsinin sürücüsünün vəzifələri nələrdən ibarətdir? Və yol nişanları, hansı ki, ən çox istifadə olunan yol nişanları bugün üçün də şəhərimizdə məcburi hərəkət istiqamətli nişanlardır, üstünlü nişanlardır, qadağan nişanlardır. Yəni, sürücü bugünkü gündə biz, belə deyək ki, mənim öz rastıma da çıxıb, sürücü yol və nişanı ilə stop dayanmadan keçmək qadağalı nişanın fərqini bilmir və yaxud da ki, dayanma ilə durmanın fərqini bilmir. Düzdür, bugünkü gündə Muxtar Respublikamızda kifayət qədər sayda texniki peşə və sürücü məktəbləri var. Həmin sürücülər sürücü olmazdan qabaq orada müvafiq kurs keçirirlər, yəni B kateqoriyası üçün ən azından 35 iş günü müddətində həmin kurslar keçirirlər. İndi olur, mənim həmin kursa gedən vətəndaşlar da tövsiyəm ondan ibarətdir ki, həmin 35 iş günü müddətində ən azından həmin qaydaları mənimsəsinlər, öyrənsinlər. Yəni, öyrənməklə elə sürücü var ki, bilirsiniz, sürücü var, bilə-bilə o səhif eləyir. Sürücü var, bilməyə-bilməyə səhif eləyir. Yəni, həmin sürücülərdən imtihanlar götürülən zamanlarda biz onlara müvafiq qaydaları öyrədirik, hansı nişanların, hansı tələblərinə əməl etmək lazım olduğunu öyrədirik. Amma ümumi halda bugün şəhərimizdə, Muxtar Respublikamızda kifayət qədər savadlı, təcrübəli sürücülərimiz var, yol hərəkəti qaydalarına önəm verən sürücülərimiz, piyadalarımız var. Amma bununla yanaşı etməyənlər də var. Bu təbii ki, bu hər zaman olub, olacaq. Amma ümumi halda bütün yol hərəkəti iştirakçılarına mənim sözüm ondan ibarətdir ki, yol hərəkəti qaydalarının pozulmasının nəticələri ağır olur. Bugün dünya üzrə, belə deyək ki, yol nəqliyyat hadisələrindən il ərzində 1 milyon 300 min nəfərə qədər ortalama bu rəqəmdir ölüm halı. Bəli, yaralı sayı təqribən 20 milyon, 30 milyon civarındır. Bu, bilirsiniz, necə böyük bir rəqəmdir. Yəni, bugün hər kəs bunu, belə deyək ki, fikirləşməlidir ki, mən bugün yola çıxıramsa, yol hərəkətində iştirak edirəmsə, mənim ani məsuliyyətsizliyim, mənim adi bir dənə qaydanı pozmağım,
və yaxud da işıqforun qırmızı ışığında keçməyim özümlə bərabər bir və ya bir neçə şəxsin həlak olmasına, yaralanmasına, şikəst olmasına gətirib çıxara bilər. Bu nöqtəyə nəzərdən bütün hərəkət iştirakçıları diqqətli olmalıdırlar ki, Muxtar Respublikamızda yüksək yol hərəkəti mədəniyyətinin inkişafında hər kəs payı olsun, hər kəs öz sözünü deyə bilsin. Fikrimizcə, hər bir yol hərəkəti iştirakçısı öz üzərinə düşən vəzifələrini layiqincə yerinə yetirə bilsə, yol nəqliyyat hadisələri baş verməz, kimisə həyatını itirməz. Əlbəttə, Əzmən, mən təklif edirəm bu məqamda bir sujet izləyək. Sujet izləməmişdən qabaq onu da qeyd eləmək istəyirəm ki, yəni bütün sadaladıqlarınızla bərabər avtomobillərin texniki qulluğu da yüksək səviyyədə olmalıdır. Biz ötən verilişimizdə bu haqda geniş danışmışdıq və bu yaxınlarda biz Zülfü Rayonunda rayonlararası müayinə mərkəzində olduq və hətta sizinlə bir yerdə iştirak edirdi. Avtomobillərin texniki müayinəsi necə olmalıdır, necə həyata keçirilir? Sırada təqdim edəcəyimiz sujetdə bu haqda geniş məlumatlarımız var. Diqqətiniz bizdə olsun. Avtomobillər artıq həyatımızın bir parçasıdır. Onlar bizi mənzil başına qısa zamanda və rahat şəkildə çatdıran nəqliyyat vasitələridir. Ancaq avtomobillərdə mövzu olacaq hansısa nasazlıq, yollarda gəzi hadisələrinə, hətta insan tələfatı ilə nəticələnə biləcək bədbəxt hadisələrə səbəb ola bilər. Odur ki, nəqliyyat vasitələrinin illik texniki yoxlanışlarının həyata keçirilməsi vacibdir. Texniki baxış müddəti çatanda avtomobilə saiz vəziyyətdə olan sürücü belə texniki baxış məntiqəsinə getməli və avtomobilini rəsmi qaydada texniki yoxlamadan keçirməlidir. Texniki yoxlamaların aparılması üçün isə diyarımızın bütün bölgələrində rahat şərait yaradılıb, Naxçıvan şəhəri ilə yanaşı bir sıra rayonlarda da müayinə mərkəzləri istifadəyə verilib. Muxtar Respublikamızda mövcud olan belə müasir məntiqələrdən biri də Naxçıvan Muxtar Respublikası Daxili İşlər Nazirliyi Dövlət Yol Polisi İdarəsinin Zülfü rayonlar arası müayinə mərkəzidir. Gəlin görək, texniki baxış necə keçirilir. İlk olaraq, avtomobilin BAM və şəsi nömrələrinin uyğunluğu yoxlanılır. Ardınca, avtomobildə olması zərri olan yanğın söndürmə balonu və tibbi ləvazimatlar çantasının yoxlanışı həyata keçirdikdən sonra avtomobil texniki baxışa buraxılır. Quraşdırılan müasir avadanlıqlar sayəsində avtomobilin ön və arxa əyləclərinin həssaslığı və əl əyləcinin sazlığının yoxlanması həyata keçirilir. Bu işlərdən sonra avtomobilin atmosferə buraxdığı zərərli qazların miqdarı ölçülür və sükanlə təkər birləşmələrinin sazlığı yoxlanılır. Təbii ki, avtomobilin sazlığını müəyyən etmək üçün ən müasir diaqnostik avadanlıqlardan istifadə edilir. Avtomobillə bağlı bütün lazımi yoxlamalar həyata keçirildikdən sonra rəsmi şəkildə nəqliyyat vasitəsinin sazlığı və yoxlanışdan keçməsi ilə bağlı bütün məlumatlar mərkəzi sistemə daxil edilir. Bununla da texniki baxış bitmiş olur. İlkin olaraq onu qeyd edim ki, nəqliyyat vasitəsi texniki baxışa təqdim olunarkən onun xarici görünüşü və mühərrik hissəsi təmiz olunmalı və əsas 3 arqumentlə təmin olunmalıdır. Həmin arqumentlər də bildiyimiz kimi od söndürən balondur, deməli qəza dayanma işıq siqnalıdır və ilkin tibbi yardım çantasıdır. Təəssüf hissi ilə qeyd etmək istəyirəm ki, bəzən müşahidə edirik ki, bəzi sürücülərimiz həmin arqumentlərə dırnaq arası baxırlar. Yəni həmin arqumentlərdən sırf texniki baxışdan keçmək üçün istifadə edirlər və sonradan bəzi sürücülər həmin arqumentləri bir kənara atırlar. Amma sürücülərə buradan tövsiyəmiz ondan ibarətdir ki, qeyd etdiyimiz arqumentlər hər bir zaman hərəkət təhlükəsinin təmin olunması üçün nəqliyyat vasitəsində olması mütləqdir. İkin olaraq, əməkdaşlarımız tərəfindən, deməli, nəqliyyat vasitələrinin əyləz və duracaq tormoz sistemləri yoxlanılır, sükan idarə etmə mexanizmi yoxlanılır. Bundan sonra nəqliyyat vasitələrinin protektorlarının naxışlarının qalmış hündürlüyü yoxlanılır və növbəti mərhələdə nəqliyyat vasitələrinin xarici işıq cihazları tərəfindən yoxlanılır. Deməli, yol hərəkəti haqqında qanuna bir sayı edilmiş əlavəyə görə də nəqliyyat vasitələrinin konstruksiyasına uyğun gəlməyən, tipi, miqdarı, rəngi, iş şəraiti, həmin avtomobilə uyğun gəlməyən deməli, işıq sistemlərinin quraşdırılması qadağandır. Həmin işıq sistemləri də tərəfimizdən yoxlandıqdan sonra ən son mərhələdə deməli, nəqliyyat vasitəsinin
və sürücü haqqında olan bütün məlumatlar mərkəzi informasiya sisteminə ötürülür, sürücünün sürücü vəsiqəsi qeyd olunur, onun mobil nömrəsi qeyd olunur və nəqliyyat vasitəsinə növbəti ildə hərəkətinə icazə verən elektron talon tərtib olunur. Elektron talonda nəqliyyat vasitəsinin texniki baxışdan keçmə müddəti və gələn il hansı aylarda nəqliyyat vasitəsinin texniki baxışa gəlmə müddəti qeyd olunur və sürücülərə əlavə olaraq 20 gündə möhlət verilir. Və unutmadan vətəndaşların diqqətinə də bir məlumatı çatdırım ki, hər bir sürücü və yaxud da nəqliyyat vasitəsinin sahibi idarə etdiyi avtomobilin saz vəziyyətdə olmasına və onu texniki baxışdan keçirməməsinə görə məsuliyyət daşıyırlar. Həmin məsuliyyət də İnzibati Xətalar Məcəlləsinin 339 1-1 maddəsində nəzərdə tutulur ki, sürücü əgər nəqliyyat vasitəsinin müəyyən olunmuş qaydada və qanunvericisi nəzərdə tutmuş müddət ərzində texniki baxışdan keçirmədiyinə görə 50 manat miqdarında cərimə olunur. Unutmayaq ki, inzibati məsuliyyətdən öncə texniki baxışın vaxtında həyata keçirilməsi həm də sizin və digərlərinin təhlükəsizliyinin təminatı deməkdir. Biz də bu fürsətdən istifadə edib avtomobilimizi yoxlatmaq qərarına gəldik və nəzərinizə çatdırmaq istəyirəm ki, bugün Muxtar Respublika ərazisində olan bütün texniki müayinə mərkəzlərində belə gözəl şərait yaradılıb və istənilən sürücü yaxınlaşaraq öz avtomobilinin texniki müayinəsini həyata keçirə bilər. Texniki baxış necə həyata keçirilir? Sürətimizdə sizə təqdim etdiyi ilə sürətimiz ərzində Əzməmin özdə məlumatlarını bölüşdü. Əzməm, mən istəyirəm müəyyən məqamlardan bəhs edək. Avtomobillərin sayı artdıqca səriştəli sürücülərimiz təbii ki çoxdur, amma səriştəsiz sürücülər də daha çoxdur və bir sıralarda məsuliyyətsiz davranan sürücülərə də rast gəlirik biz. Hansı ki, biraz bundan öncə biz yük daşımalarından danışanda şəhərin çirklənməməsini xüsusi vurğuladıq. Amma bəzən sürücülər məsuliyyətsizlik etməklə hətta avtomobilin şüşəsini endirməklə ya əlindəki hər hansı bir kağızı, içdiyi suyun qabını belə yol kənarına ata bilir. Mən ümumiyyətlə birbaşa istəyirəm o məqama toxunaq ki, bu kimi şəxslərə qarşı hansı tədbirlər görmək olur, qanunla bu necə nizamlanır və cərimələri nələrdir? Birbaşa cərimədən başlayır, çünki maariflənməklə artıq bir sıralarda həmin şəxslər yenə də öz biliklərini etməyə çalışırlar. Bilirsiniz, öncəliklə ona qeyd edirəm ki, Dövlət Yol Polisi Ekologiya Nazirliyi ilə birlikdə müxtəlif tədbirlər planı var. Həmin tədbirlər planının həyata keçirilməsi müxtəlif sıxlamızda ekologiyanın qorunması istiqamətində biz maarifləndirici tədbirlər də keçiririk. Bunu idarə məsələləri səviyyəsində indi sağlıq olsun, məktəblər, universitetlər açılsın, orada da həmin tədbirləri keçirəcəyik. Və həmin tədbirlərdə də biz ötən illərdə də vurğulamışıq ki, hər bir vətəndaş yaşadığı yeri təmiz saxlamağa bir növ borcudur. Bəli, bunu istər piyada hərəkət edən zaman, istər nəqliyyat vasitəsində sürücü kimi, istər sərnişin kimi. Amma təəssüflər olsun ki, biz həm müşahidələrimizdən eyni zamanda nəzarət kameralarına baxa bilirik ki, nəinki sürücü və sərnişinlər, hətta piyadalarımız da bu kimi qeyri-etik hərəkətlərə yol verirlər. Yəni, istədiyiniz kimi su qabını, siqaret qutusunu, hətta siqaretin kötüyü mü, salfet mi, yəni bunları nəzərdə tutulmuş yerlərdən kənar yerlərə atmalar da müşahidə olunur. Yəni, İnzibati Xətalar Məcəlləsinin 327.1-ci maddəsində də nəzərdə tutulur ki, hərəkətdə olan və yaxud da ki, hərəkətsiz vəziyyətdə olan nəqliyyat vasitələrindən çölə bayrə hər hansı bir əşyanın atılmasına görə bu zaman 40 manat miqdarında cərimə nəzərdə tutulur. Burada söhbət cərimənin miqdarından getmir. Bugün Muxtar Respublikamızda olan abadlıq işləri, təmizlik işləri göz qabağındadır. Bunu xaricdən gələn qonaqlarımız, turistlərimiz də görür. Yəni bütün bunlar min bir əziyyətin bahasına əmələ gələn hadisələrdir. Yəni bu təmizliyi qorumaq bir vətəndaş olaraq, bir yol hərəkəti iştirakçı olaraq hər birimizin borcudur. Bugün belə deyək ki, şəxsən mən özüm nəqliyyat vasitəsini idarə edən zaman özümdən qabaqda gedən nəqliyyat vasitəsinə hər hansı bir əşya atırsa, yenə deyirəm ki, burada ümumi şəkildə hər hansı bir əşya deyil. O əşyanın anlamının yəni içərisində, sferasında hər bir şey nəzərdə tutulub. Yəni su qabından tutmuş, siqaret qutusundan, salfetdən tutmuş, belə deyək ki, şaqala kağız olsun, nə olur olsun. Yəni bunların hər biri ətrafı zibilləyə biləcək, çorlaya biləcək, bu işlərə xələl gətirə biləcək hər hansı bir əşyadır. Bu nöqtəyi nəzərdən hər kəs fikirləşməli ki, bu kimi hallara yol verməsinlər. Və bir anı da ona qeyd edim ki, bizim hər birimizin küçəyə atacağımız zibili yığışdıran bizim öz, belə deyək ki, qardaşlarımızdır, öz analarımızdır. Bu nöqtəyi nəzərdən həm, yenə deyirəm ki,
qeyri-etik hərəkətdir. Mənim şəxsi fikrim də bu. Hər birimiz çalışmalıyıq ki, ətraf mühitin mühafizəsi baxımından əldir olmalıyıq. Və həmin cərmələrin də miqdarını mən izah elədim. 40 manat miqdarında həmin cərmə məsuliyyəti nəzərdə tutulubdur. Və belə bir məqamı düşünəndə ki, avtomobil texnologiyası irəlilədikcə, inkişaf etdikcə, cəmiyyətə, daha doğrusu təbiətə daha az ziyan vuran avtomobilləri biz görürük və hər il hətta Naxçıvan müxtəlif lokasiyada Naxçıvan avtomobil zavodunda da ekologiyaya minimal ziyan vuran avtomobillər istehsal olunur. Hətta ekologiya dostu olan avtomobillər də istehsal olunur. Yəni insanlar da artıq burada avtomobil istehsalçılara qədər məsuliyyətli olmağı bacarmalıdırlar ki, həm təbiətə ziyan vurmasınlar, həm də təmizliyə qorusunlar bir növü. Çünki səhərin erkən saatlarından artıq Naxçıvan şəhərində və müxtəlif lokasiyamızın hər yerində təmizlik işləri həyata keçirən insanlar yuxudan oyananda artıq şəhərin təmiz olduğunu görürlər və mən istəyirəm ekoloji təmiz avtomobillərdən də bəhs etdik. Ayaz mən bir sujet də izləyək biz. Naxçıvan avtomobil zavodunda yeni bir modelin də istehsalına başlanıb. Bu Lifan L7 modelidir. 2 komplektasiyada təqdim olunur bu avtomobil. Hazırladığımız sujeti gəlin bir gəzləyək. Birazdan yenə də söhbətimizə davam edəcəyik. Naxçıvan avtomobil zavodu yeniliklərlə Muxtar Respublika sakinlərinə xidmətin keyfiyyətini yüksəldir. Hər il yeni, qənaətcil və büdcəyə uyğun avtomobillər istehsal olunan zavodda bu sıraya bir avtomobil daha əlavə olunub. Nəzərinizə çatdırmaq istəyirəm ki, bu ilin planına uyğun olaraq Naxçıvan avtomobil zavodunda artıq L7 markalı avtomobillərin yığımına başlanıb. Nazifan L7 markalı avtomobillər 7 nəfərliyi nəzərdə tutulur və 2 komplektasiyada təqdim olunacaq. Həmçinin bu avtomobillərə artıq Naxçıvan avtomobil zavodundan və eyni zamanda Cahan avtosalonundan əldə edə bilərsiniz. İki modifikasiya, 1.2 və 1.5 litr mühərrik həcminə malik olan bu avtomobillər minivan tiplidir. Hazırda zavodda 6 ədəd LF6431, 3 ədəd isə LF6431B modellərinin yığımı başa çatdırılıb. Avtomobillərdə mərkəzi qapanma sistemi, güclərin avtomatik nizamlanması, şüşələrin avtomatik olaraq qalxması, EPS, ABS, SRS sistemləri nəzərə tutulduğu kimi də yığılmışdır. Bu avtomobillər 6+1 tiplidirlər, yəni 7 nəfərlikdirlər sürücülə birlikdə. Mexaniki sürətdə qutusu ilə təchiz olunubdur, 5 pilləli və yanacaq sərfiyyatı 6-10 litrdir. Avtomobilləri artıq satışa buraxılması nəzərə tutulubdur. Onların 20 min manatdan başlayan qiymətlərlə satışa buraxılacaqdır. 5 pilləli mexaniki sürətlər qutusu ilə təchiz olunan bu avtomobillər müsahibimizin də dediyi kimi az yanacaq sərfiyyatı ilə diqqəti cəlb edir. 5 qapılı və 7 sərnişin tutumuna malik bu avtomobillər əsl ailə avtomobildir desək yanılmaraq. 14 düyümlü alüminium disklər, bütün standartlara cavab verən təhlükəsizlik sistemləri, müasir işıqlarla təchiz olunmuş ön panel, 7 inçli monitor, rahat oturacaqlar və geniş interyer bu avtomobilin ən yaxşı xüsusiyyətlərindəndir. Test zolağında avtomobili sınaqdan keçirərkən biz də bu komfortun şahidi olduq. Yoxladıq və əminliklə qeyd edirik ki, yeni model təklif olunan qiymətinə görə ala biləcəyiniz ideal ailə avtomobilidir. Ailə üzvlərinizlə, dostlarınızla uzaq məsafələri bu avtomobillə rahatlıqla qət edə bilərsiniz. Bir daha qeyd edək ki, Nazlifan L7 modeli 20 min manatdan başlayan qiymətlərlə təklif olunur. Həmçinin bu avtomobilləri ilkin ödəniş 25% olmaqla 48 aylıq kredit şərtləri ilə də əldə edə bilərsiniz. Onda nəzərinizə çatdıraq ki, pandemiya ilə əlaqədar yaranmış çətinliklərə baxmayaraq, zavoda Çin Xalq Respublikasından idxal davam etdirilib, istər avtomobillərin istehsalı, istərsə də hazırda Nazifanın istifadədə olan bütün modellər üçün lazımi ehtiyat hissə bazası yaradılıb. Həm yeni avtomobil almaq, həm də mövcud avtomobilinizə uyğun keyfiyyətli ehtiyat hissələri əldə etmək istəyirsinizsə, Naxçıvan Avtomobil Zavoduna müraciət edə bilərsiniz. Naxçıvan Avtomobil Zavodunun istehsal etdiyi Nazifan L7 modeli haqqında məlumatları sizinlə bölüşdük. Dəyərli tamaşaçılarımız, davam edirik. Sualımızı ünvanlayacaq. Daha doğrusu izləyicilərimizdən gələn suallar var, Ayaz müəllim. İzləyicimiz yazıb ki,
Bəs Şahbuz istiqamətində hərəkətdə olarkən doğum evi yaxınlığında məcburi sağa hərəkət istiqaməti var və mən bilmədən orada bir neçə saniyə gözləmişəm. Hətta arxadan bir neçə avtomobilin siqnal səsindən sonra hərəkətimə davam etmişəm. Bunun üçün mənə məsuliyyət nəzərdə tutulurmu? Bilirsiniz, səhv etməyəmsə mart ayında biz həmin çəkilişləri də apardıq. Naxçıvan şəhərinin küçə və yollarında yol hərəkəti təhlükəsizliyinin təmin olunması və tıxacların qarşısının alınması məqsədilə bəzi yol ayrıclarında sağa dönmə zolağı tətbiq etdik və işıqforun daima yaşlı işığını verdik sağa dönməyə. Yəni bu ondan irəli gəldi ki, sağa dönmə ən asan manevr sayılır. Yəni heç bir digər tərəfdən istiqamətdən gələn avtomobillər üçün təhlükə yaratmır. Ona görə də sağa yaşıl işıq xətt deməli qoyuldu həmin işıqforlarda və sürücülərimizə də biz həmin müsahibələrimizdə məlumat verdik ki, necə hərəkət etmək lazımdır. Amma təəssüflər olsun ki, qeyd etdiyiniz kimi həmin hallarda bəzi sürücülərimiz gəlib ya gözləyirlər ya da ki hərəkət edirlər. Yəni həmin sürücüyə məsuliyyət belə deyək ki, onun məsuliyyətsizliyi, orada ani olaraq dayanması, heç bir yol nəqliyyat hadisəsinə səbəb olmayıbsa, yəni onu yəqin ki, inzibati qaydada məsuliyyətə cəlb eləməlidir. Yəni əsas odur ki, orada digər hərəkət iştirakçılarına bir problem yaratmasın. Yox, əks halda ki, onun belə deyək ki, qəzaya səbəb olarsa, istər piyada ilə bağlı, istər avtomobillərlə bağlı, təbii ki, bu halda günahkar birbaşa həmin sürücünün özüdür. Ona görə də sürücülərimizə bir daha burdan səslənirəm ki, həmin yol ayrıclarında işıqforun əlavə sağa bölməsi ox istiqamətinə fikir versinlər. Əgər o yaşıl işıq daimi yanırsa, deməli həmin sağ zolaqdan göstərilən istiqamətə dayanmadan hərəkətlərini davam etdirməlidir. Bir şərtlə ki, piyadalara yol vermək şərti ilə, yəni yol ayrıcından sağa və ya sola dönən sürücü həmin istiqamətdə yolun hərəkət hissəsindən keçmişdə olan piyadalara yol verməlidir. Əks halda həmin sürücü deməli inzibati xətalar məcəlləsinə görə 50 manat miqdarında cərimə olunacaq. Ruslan adlı izləyicimiz sual verib ki, 4 hərəkət zolağı var avtomobil üçün və yolda piyada zolağı da mövcuddur. Əgər piyada 1-ci, 2-ci zolaqdadırsa, mən 3-cü zolaqla hərəkət edə bilərəm mən? Bilirsiniz, o situasiyadan asılıdır. Deməli, inzibati xətalar məcəlləsində və yol hərəkəti haqqında qanun edilən son dəyişikliyə əsasən yol vermək anlayışını fərqləndiriblər. Əgər sürücünün hərəkəti piyadanın hərəkət sürətini və hərəkət istiqamətini dəyişdirməyə məcbur etməyəcəksə, o dayanmadan keçə bilər. Yəni belə deyək ki, 4 zolaqlı hərəkət zolağında yolda piyada hələ 1-ci hərəkət zolağındadırsa, gəlib 3-cü, 4-cü zolağa çatmayıbsa, həmin istiqamətdə gedən sürücünün dayanmasına heç bir əsas yoxdur. Amma sürücü o vaxt hiss eləyir ki, onun hərəkəti həmin piyadanın hərəkət sürətinə təsir edəcəksə, onu çaşdıracaqsa, bu zaman təbii ki, mütləq dayanmalıdır və ona yol verməlidir. Ümumiyyətlə, mən sürücü-piyada münasibətlərinin həmişə bir nömrəli problem kimi yanaşmışam. Həmişə qeyd edirəm ki, istər sürücü, istərsə də piyada. Özlərini gözləməyə bacarmalıdır. Yəni, bir növ sürücü özünü piyadadan müdafiə etməlidir. Digər tərəfdən piyada özünü sürücüdən müəyyən mənada qorumağa bacarmalıdır. Amma burada əsas üstünlük sürücüyə nəyə görə verilir ki, bu qaydaların qarşısının alınmasında piyadanın özünü itirməsi tez bir zamanda baş verir. Piyada o dərəcədə özünü itirir ki, sağa-sola hansı manevr edəcəyini bilmir. Amma bu baxımdan sürücünün belə deyək ki, əlinin altında sükan var, ayağının altında əyləc var, yəni müəyyən manevrlə etməklə, hətta səs siqnalı var, o piyadaya müəyyən bir mesaj da göndərə bilər bunun vasitəsilə. Yəni sürücülərimiz daha diqqətli olmalıdır və fikirləşməlidir ki, piyadalarımız arasında fiziki qüsurlu insanlar da ola bilər. Eşitmə qabiliyyəti, görmə qabiliyyəti zəif olan insanlar da ola bilər. O nöqtəyə nəzərdən sürücülərimiz piyada keçidlərinə, xüsusilə nizamlanmayan piyada keçidlərinə yaxınlaşan zaman sürətini maksimum halda azaltmaqları daha doğrudur ki, həmin piyadanın həmin anda hansı qərar verəcəyini biz bilə bilmirik. Yəni bu nöqtəyə nəzərdən imkan daxilində çalışmalıyıq ki, o piyadanın nizamlanmayan piyada keçidində hərəkətin şərait yarada bilək. Yenə də hər kəs bir-birini gözləsin. Yəni bir sözlə bu da yol hərəkəti etikasıdır. Bunu da belə qiymətləndirmək olar. Və bir digər sual var, bu sualı da cavablandıraq. İzləyicimiz yazıb ki, mənə qarşımda hərəkət edən nəqliyyat vasitəsi sağa dönmə işığını vurmadan mənim hərəkətimə mane olub və qəzaya səbəb olub. Hansı məsuliyyət? Əlbəttə, məsuliyyət nəzərdə tutulub. Öncəliklə onu qeyd edim ki, yol hərəkəti haqqında qanun 42-ci maddəsində, yəni manevr qaydalarından birbaşa 1-ci bandında göstərilir ki, sürücü sağa, sola dönməzdən, hətta dayanmazdan, durmazdan qabaq müvafiq istiqamətə dönmək üçün xarici işıq cihazlarının köməyi ilə bu cihazların olmadıqda və yaxud da ki, nasaz olarsa belə müəyyən əl işarələri ilə siqnal verməlidir. Bu, həmin siqnalların verilməsi sürücüyə heç bir üstünlük qazandırmır.
məsuliyyətdən də azad etmir. Sadəcə digər hərəkət iştirakçılarına xəbərdarlıq edir ki, mən yol ayrıcından sağa mı dönəcəyim və yaxud da sola dönəcəyim. Bəli, əlbəttə həmin halda sürücünün həmin xarici işıq cihazdan istifadə etməməsi nəticəsində hər hansı bir yol nəqliyyat hadisəsi baş verirsə, əlbəttə ki, indi məsuliyyət həmin sürücünün üzərinə düşür. Amma ona da dedim ki, o hadisə baş verən zaman bizim müstəntiq təhqiqatçılarımız orada o işi aparır. Bəli, ona görə dəyişir. İndi biz bilə bilmərik ki, ikinci avtomobildə də hansı günah olub. Bəlkə həmin avtomobildə zolaq ara məsafəsini saxlamayıb və yaxud da ki, zolaqlar üzrə avtomobilə düzgün yerləşdirməyib. Yəni o hadisəni görməyincə ona hüquqi qiymət vermək düzgün olmaz. Amma ümumiyyətlə onu qeyd edim ki, bəli, xarici işıq cihazlarından düzgün istifadə etməmə halı yol nəqliyyat hadisəsi səbəb olursa, həmin sürücünün məsuliyyətidir. Ən azından adi hal kimi sürücü 40 manat miqdarında cərimə olur ki, niyə manevr qaydasını pozmusan. Bu, eyni istiqamatda, əks istiqamatda hərəkət zolağı olan çıxmadan baş verirsə, bu halda sürücü inzibati xətalar məcəlləsinin 327.1-ci maddəsinə görə 40 manat miqdarında cərimə olunur. Əks istiqamatda hərəkət zolağına çıxmaqla manevr qaydasını pozarsa, artıq 327.2-ci maddəyə görə 60 manat miqdarında cərimə olunur və 3 cərimə balı da həmin sürücüyə yazılır. Hətta. Yəni, istənilən halda, yəni biz bunu oxuyanda da bilmişik ki, hər bir halda sağa, sola dönərkən mütləq sağa və sola dönmə işıqlarından istifadə olunmalıdır. Yol boş olsa belə. Yəni, əlbəttə, mütləq vurulmalıdır. Yəni, yolda digər hərəkət iştirakçılarının olub-olmamasından asılı olmayaraq, biz o dönmə işıq siqnallarından, indi sürücülər arasında ən çox bir rus dilində pavrotnik adı ilə məşhurdur bu söz. Həmin pavrotnik belə deyirəm ki, sürücülərimiz daha aydın başa düşsünlər ki, mütləq vurulmalıdır. Və o işıq siqnalının vurulması, yenə təkrar edirəm ki, sürücüyə heç bir üstünlük vermir və təhlükəsiz tədbirlərini görməkdən də azad etmir. Yol hərəkəti qaydalarına əməl etməklə növbəti istiqamət üzrə sola mı, sağa mı, geriyə mi hərəkətini davam etdirməlidir. Yəni vurulması mütləqdir. Əzmən, minnətdarlığımızı bildiririk sizə. Çox sağ olun ki, həm bizim suallarımız, həm də izləyicilərimizdən gələn sualları cavablandırdınız və növbəti verilişlərimizdə də daha fərqli mövzuları sizinlə birlikdə müzakirə edəcəyik. Çox sağ olun, biz təşəkkür edirik və həmişə dediyim kimi, biz hər bir zaman cəmiyyətimizin, əhalimizin yol hərəkəti iştirakçılarının maarifləndirilməsi istiqamətində dövlət yol polisi olaraq əlimizdən gələni etməyə hazırıq. Və həmişə də çalışırıq ki, bu istiqamətdə tövsiyələrimizi, birliklərimizi yol hərəkəti iştirakçılarına aşıyaq, onlara təhlükəsiz tədbirlərin görülməsi istiqamətində nə lazımsa köməklə göstərək. Bir daha bütün yol hərəkəti iştirakçılarına təhlükəsiz yol arzulayıram. Minnətdarıq, çox sağ olun. Beləliklə, dəyərli tamaşaçılarımız, Yaşıl Işıq verilişinin növbəti sayınında sonuna gəlib çatdıq. Ümid var ki, sizi məlumatlandıracaq müəyyən məqamlara toxuna bildik. Həm yük daşımalarından bəhs etdik, həm də sizdən gələn suallardan da biz ünvanladıq həm söhbətimizə. İstənilən halda, siz qanunu bilmədikdə bu sizi məsuliyyətdən azad etmir. Hər birinizə Yaşıl Işıq arzusu ilə. Əlavə suallarınız olarsa, ekranın küncündə yerləşən nömrələr vasitəsilə bizimlə əlaqə saxlaya bilərsiniz. Sağ olun, yenidən görüşmək ümidi ilə.